Salam kanal izləyiciləri, bugün sizlərlə multinomial düsturdan danışacağım. Hansı ki, multinomial düsturun sadəcə trinom üçün versiyasını deyirəm. Baxın, gəlin belə bir nümunəyə baxaq. Yuxarıda artıq düsturu görürsünüz siz. Nümunə üstü daha yaxşı başa düşəcək. Belə bir trinom verib 5-ci dərəcədən sual verir ki, x kvadratı, y kvadratı və z-in olan həddi tap. Açılışda bu həddi tap. Baxın, x-a kvadrat olmasını istəyir, y-a kvadrat olmasını istəyir, z-ə də 1-ci dərəcə olmasını istəyir. Necə tapa bilərik bunu? Baxın, nə deyirik? 5-dir. 5-ci dərəcədən isə yazacaqsınız 5 faktorial. Qüvvətləri nədir? 2, 2, 1. Cəmi 5 verirmi? Baxın, cəmi də 5 verir. Aşağıda yazırıq 2 faktorial. 2 faktorial vurulsun 1 faktorial. Vur. İndi nə etmək lazımdır? Əmsallarına baxaq. X-in əmsalı 1-dir. 1 üstü 2. Y-in əmsalı nədir? Mənfi 2. Mənfi 2 üstü 2. Z-in əmsalı nədir? 3. 3-ün üstü 1. Hesabatını aparaq. 5 ilə 2 getdi. 3, 4, 5. 2 ilə bu getdi. 2, 6, 5-in 30. Vur 1, vur 4, vur 3. Bu da eləyəcək bizə deməli 12, bu da 30. Eləyəcək 360. Yanında da x kvadratı, y kvadratı və z. Elə bilirəm ki, aydındır.